Biz elə bir şəhər quracağıq. Elə bir ağdam quracağıq ki, bütün dünya üçün börnək olacaqdır. Ağdam şəhərinin dağıntılarını işğal dövründə şəhərin bir hissəsini mən təmas xəttində dəfələrlə olarkən binokullə görürdüm. Və ə, hər dəfə bax təmas xəttində olarkən və bu dağıntıları uzaqdan sey edərkən özümə deyirdim ki, biz mütləq qayıdacağıq. Ölkə başçısının təbirincə desək, qayıtdıq həm keçmiş, həm də bu günümüzlə 28 il öncəki Ağdama qaydərkən bu kadrlar fikrimizə canlananda bugünkü reallıq Erməni ələməyə səbəbindən göz önünə bu görüntüləri sərgilədi. Bu dağıntıları törədən vəhşidir. Bunun başqa adı yoxdur, təkcə bura deyil, bütün azad edilmiş torpaqlarda mənzərə eynidir. Məs Prezident İlham Əliyevin 28 may Respublika günündə Ağdam səfəri zamanı şəhər sakinlərilə görüşündə dediyi sözlər əbəs deyil və bir istiqamətə yönəlir. Nəinki Ağdam, eyni zamanda Qarabağın dağılmış infrastrukturunun yenidən qurulması. Bu yöndə Ağdamın baş planının prezidentə təqdim olunması görüləcək işlərin bariz nümunəsi oldu. Şəhərin müasir standartlara cavab verən inkişaf planı prezident İlham Əliyevin göstəriş əsasında hazırlanan layihələrlə həyata keçirilir. Beləliklə bütün Qarabağ yaşıl enerji zonası olacaq. Həmçinin Ağdam yaxın bir neçə il ərzində 100 min nəfərin yaşaya biləcəyi şəhərə çevriləcək. dairəvi tramvay xətti və ekoloji cəhətdən təmiz digər nəqliyyat vasitələrindən istifadə ediləcək. İlkin mərhələdə fərdi evlərin və çoxmərtəbəli binaların tikintisi nəzərdə tutulub. Ağıllı şəhər konsepsiyası əsasında tikiləcək Ağdamdadır. Dayandığım bu yer isə ötən gün təməli qoyulan Ağdamda ilk yaşayış binasının əsasıdır. Onu da qeyd eləyək ki, şəhər ərazisində 1750 fərdi ev və 23 min mənzilli binaların tikintisi nəzərdə tutulub. Bundan başqa yeni məktəb, dağüstü park, imarət kompleksi, dağıdılmış tarixi və dini abidələrin bərpası baş plan əsasında icra ediləcək. Bura isə Prezident İlham Əliyev tərəfindən təməllə qoyulan Ağdam 1 saylı tam orta məktəbidir və bura 960 nəfərlik bir təhsil ocağı olacaq və 18 sinif otağından ibarət olacaq. Yaslı məscidi Ağdamda erməni vandalizminə məruz qalan növbəti ünvanlardan biridir. Bu tarixi dini abidə 18-ci əsərə aiddir və 2001-ci ildə yerli əhəmiyyətli memarlıq nümunəsi sayıldığına görə dövlət tərəfindən qeydiyyata götürülüb. Eyni zamanda Ağdamda Dövlət Başçısına Şahplaq qalası abidəsinin yenidən qurma planı təqdim olunub. Qeyd edək ki, bu qala Qarabağ bölgəsində ən qədim qalalardan biridir. Ağdam şəhərinin 10 kilometrliyində yerləşən qala 18-ci əsra aiddir və 1751-1752-ci illərdə Qarabağ xanlığının vanisi Pənahalı Xan tərəfindən inşa edilib. Elmə ədəbiyyatda Şahpulah qəsri adı ilə tanınan abidə əslində iri qəsrl kompleksinin iç qalası olub. Kompleks yaşayış evlərindən, bazar, hamam və məsciddən ibarət olub. Pənahəli Xan Şuşa qalasını inşa edənədək Şahpulah qalası Qara Qaxanlığının inzibati mərkəzi olub. Onu da vurğulayaq ki, Ermənlər Ağdamı işğal edəndən sonra bir sıra mədəniyyət abidələrimiz kimi məs Şahpulah qalasında ermənləşdirməyə çalışıb. Həmçinin Görüləcək işlər çərçivəsində Erməni ələməyinin izləri də yer alacaq. Belə ki, hazırda biz Ağdam Dövlət Dram Teatrının qarşısındayıq. Ötən gün Prezident İlham Əliyevə məlumat verildi ki, məhz bu ərazidə Erməni ələməyinin nəticəsində dağıntılara məruz qalan binalar və digər yerlər olduğu kimi saxlanılacaq. Məqsəd isə Erməni vəhşiliyinin sübutlarını göstərməkdir. Eyni zamanda məhz e, bu ərazidə açıq hava altında e, işqal muzeyinin yaradılması da planlaşdırılır. Bundan başqa şəhər arasında salınacaq meşə parkı və şəhərə doğru uzanan avtomobil yolu da Ağdamın yeni planına aiddir. Bütün bunlar bir istiqamətə hesablanıb. Müasir, eyni zamanda qədimiliyi özündə birləşdirən Ağdamın yeni görüntüsünə. Bu da o deməkdir ki, indi bu cür dağıntılara məruz qalan şəhər yaxın zamanlarda yeniden öz güzelliğine geri dönecek